Nəzarət kass aparatlarının istifadə olunması, nəsil itibari ilə iqtisadiyyatın ağarması və qeyri-leqal iqtisadiyyatın minimumlaşdırılması baxımından vacib hesab olunur. Nəzərə alınsa ki, 2022-ci ilin yanvarından etibarən vergi məzərləsinə edilən dəyişikliklərdə həm də artıq yeni həm nəzarət kass aparatlarının daha geniş sektorlarda tətbiq olunması əbizəmədni şmayi əşəb xidmət sektoruunda tətbiq dairəsinin genişləndirilməsi, nəzarətin gücləndirilməsi həyata keçiriləcək. Nəzarət kas aparatının tətbiqi həm də sahibkarlar üçün vacibdir. Sahibkarlar artıq bu zaman leqal və hər hansı vergidən yayınmadan və öhdəliklərini yerinə yetirməklə eyni zamanda daha şəffaf şəkildə hesabatlar təqdim etməklə işləmə imkanlarına malik olacaq. Ən azı belə nəzərə alsaq ki, nəzarət qapısa aparatları bir bir sıralarda həm də vergilər və yüzsəndə əlavə dəyər vergisi tətbiq olan sektorda əlavə dəyər vergisinin əvəzlənməsi baxımından vacibdir. O baxımdan sahibkarlar nə qədər çox leqal və şəffaf fəaliyyət göstərirlərsə, o qədər də vergi sistemində olan üstünlüklərdən faydalanmaq imkanlarına malik olurlar. İsteyicilər üçün təbii ki, bu vacibdir, çünki isteyicidə ödədiyi vəsaitəyə görə qəbz almaq, hətta əsul sənədə dəyər verici ödəyici oldu halda ədəbənin geri almaq ə prinsipinə uyğun olaraq ödədi ədəbənin bir hissəsini geri almaq imkanına malik olur. Nəzarətçi aparatların tətbiqindən ən çox udan tərəf Azərbaycan iqtisadiyyatı olur. Çünki iqtisadiyyat nə qədər ağarırsa, şəffaflığına qədər genişlənirsə, həm dövlət büdcəsinə gəlirlər artır, həm də iqtisadi inşaf daha dayanıqlı olur.